Ya Allah, hörmətli izləyicilərim, Xəzər rayonu Binə qəsəbəsi, Binə mərkəzdə. 117 nömrəli məktəbə tam yaxın. Aeroport yoluna da yaxındır. Qaz işığı dövlət suyuna kimi olan paket kupça 4 otaqlı ev çıxartmışam satışa. Çəkilişi zal hissəsindən başladım, hörmətli izləyicilər. Tam şəkildə baxın. Koridor sistemli istipolla təchiz olunmuş. Xuna mebelinə kimi hər biri var. Burada sol tərəfdə yerləşən bir dənə şəbəkə pəncərə ilə təchiz olunmuş mətbəximiz. Burada bir otağımız. Burada ikinci bir otağımız, detski uşaq otağı. Burada geniş ölçüyə malik olan ailə otağı. Burada hamam otağı. Hörmətli izləyicilər, nəzərinizə çatdırım ki, giriş koridor sistemi istipolladır. Həmçinin mətbəx də istipolla təchiz olunubdur. Tam şəkildə. İndi isə çölü sizə təqdim edirəm. 2, 3. Hörmətli izləyicilər, indi isə evin çöl tərəfi sizə tam şəkildə göstərirəm. Həmçinin balaca əl qapısı var, jarus qapısı var. Gördüyünüz kimi geniş həyətyan sahəsi. Bir də nəzərinizə çatdırım ki, ev koridor sistemi və mətbəx hissəsi tək istipol deyil. O ki, ev təmiz istipoldur. Qiymət neçəyə? 50